قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. طيب بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد değerli ve aziz kardeşlerim, bugünkü mevzu sabır barasında olacak. Sabrin ta'rifu sabır ve sabru istilahen lügati manası, islahi manasında sabrin mertebeleri, sabrin hükmü ve sabrin növleri ve hansı vaxtı sabir etmek daha üstündür ve hakikatü sabrin hakikati barasında kısa da olsa bir faydalar elde etmeye çalışacak. Demek sabir lügati manada ne mena gelir? Lügati manada səbir etmək deyildikdə, yani nəfsi hemen ki məsələ xüsusunda nəfsi tutup saxlamaq mənasına gəlir. Həbs etmək mənasına gəlir. Nəfsi üzərində səbir etmək lazım olduğu məsələ barəsində tutup saxlamaq. Onun için de oruca nə deyirlər? Şahruz sabır deyirlər. Bir məna ki, yani nəfsi tutup saxlama, yemeyle, içmeyle vs. kimi haram işlerden özüne halal olur. Lakin o saat daxil olduqdan sonra haram olan işlerden özünü saxlamaq. Çünkü Allah başka ayda, bir ayda Allah Teala Kehf Suresinde der ki: "Vasbir nefseke ma'alladin yed'un rabbahum bil gadati vel ashi yuridun vejha." Vasbir nefseke der Allah Teala. Vasbir nefsek. Yani seher ve akşam çağı Rabbinin üzünü dileyerek ona dua edenlerle birlikte özünü sevilli yapar. Bir mana onlarla yanaşı özünü, nefsini onlarla beraber, yani seher akşam Allah ibadetlerine karşı yanaşı, nefsini tut, saxla, möhkəm saxla ki, nefsini bırakma. Onlarla beraber kal, nefsini həbs et ve onların ibadet etmeleri kimi sen de ibadet et, mənalarına gelir. Başka ayda Allah subhanahu wa ta'ala Bakara surasının 61. ayasında dedi ki, İsrailler barasında, "Lən nasbirə alə ta'amin vahid." Deyir ki, biz bir yeməyə, Musa Aleyhisselam'a deyirlər de, biz bir yemeğe səbir etmək. Yani biz bir yemeğe dözə bilmərik, onun üzerinde dayana bilmərik. Nəfsimizi bir yeməklə kifayətləndirə bilmək mənasına gəlir. Lügəti mənası. İslahi mənasını nəfsə Allah'ın haram etdiyi şeylerden çəkindirmək və halal etdiyi şeylər, itaat, ibadet bu kimi şeylər üzerinde nəfsini ona ögeçdirmək. Bu islahi mənasında böyle qısa demək olar. Ve həmçinin deyir ki, səbrin mərtəbələr 5'dir. Sabirun və mustabirun və mutasabbirun və saburun və sabbarun. Yəni bu səbrin mənaları baxımından deyilir. Səbrin mərtəbələrinə gəldikdə isə, maratibu sar, əs-sabr ilə isə maratibun vahid. Yəni səbir bir mertebeden ibaret değil ki, yani bu mertebeye dahil olduğun ikinci ucu əlavə mertebeler ehtiyac yoktur. Yani fəzilət baxımından, dəyər baxımından, miqdar, keyfiyyət baxımından. O da müəyyən mertebelerle ibarətdir. Müəyyən vaxtı etdiyin, müəyyən ibadətlərdə, müəyyən vəzifələrdə etdiyin səbirlə başqa vaxtı, başqa məkan, başqa vaxt, başqa zamanlarda etdiyin səbir arasında fərq olur. Yani səbir bir mertebeden ibarət deyil. Yani belə də, müəyyən vaxtı etdiyin səbirlə, həmən ki işe səbir etməklə, sonraki vaxtda etdiyin başlı müsibət gəldik deyə, məsələn deyək ki, səbir səbirdir də, məsəl üçün deyək ki, başqa vaxtlarda başına gələn müsibət, yəni müsibətin keyfiyyətinə görə, miqdarına görə, az, çoxluğuna görə, az vaxtı, yenə müsibət müsibətdir, amma lakin o keyfiyyət baxımından, çoxluq baxımından fərqlənir. Aza etdiyin səbirlə, çoxa etdiyin səbir eyni deyil. Bəlkə ki, öz üzərinə gələn müsibətlə səbr etməklə başqasının, yaxınının başına gələn bir şey səbr etməyin eyni deyil. Hamısı səbrə daxildir, lakin səbir eyni mərtəbə, eyni bir mərtəbədən ibarət olmalıdır, müəyyən mərtəbələrə daxil olur. Və bu səbir mərtəbələr içərisində ən yüksək olanı, ən üstün olanı Allah subhanahu wa ta'ala ibadətdə səbr etmək və günahlardan uzaq olmaq. Bu isə insanın çata biləcəyi ən üstün mərtəbədir. Allaha ibadətdə səbirli olmaq və həmçinində günahlardan çəkinməkdə səbirli olmaq. Günahlardan çəkinməkdə səbirli olmaq yəqin ki bildiniz, başa düşünülməyəndir. Yəni günaha getmək istəyirsən, əlini uzatdın günaha, birdən sənə
ilahi bir nəfs var da insanda ki, onu edeyim yoxsa etmeyeyim. Və səbr edib əlini çəkirsən, həmən ki o günahdan sənin səbrindir. Günah etməmədən səbrindir. Bu da insanın başına gələcək ən yüksək mərtəbədir. Çünki birinci Allah ibadət etməli səbirli olmalısan, namazlarda, ibadətdə, həcc və s. Çünki mənim ibadətdə, mən deyək ki, gündəlik rastlaşdığımız namazdır. Üçün, bu kimi ibadətlər o qədər vərdiş eləməyimizdən o qədər səbir tələb etmir. Lakin müəyyən ibadət, həmən ki o 5 vaxt namazın içərisində müəyyən namazları, müəyyən vaxtlarlıq namazlar müəyyən səbirlə tələb edir. Amma ki, gecdən gecə etdirilməsi ümrə kimi, həcc kimi, zəkat vermək kimi, bunlar yəni az insanın və müəyyən vaxtlarda qarşılaşdığı ibadəti olduğundan bunlara qarşı insanın ibadət etməsi daha çətindir. Bunun üçün də Allahın itaatində olan səbirlər, səbir məkan baxımından, yəni fəzilət baxımından daha üstün. Həmçinin günah baxımından, Allahın günahlarından səbir etmək. Məsələn, kənddə yaşayan insanın günahlardan səbir etməklə və yaxud da ki, varlı bir kimsənin günahlarından səbir etməklə, kasıb bir kimsənin günahlarından səbir etməsi bir-birindən fərqlənir. Çünki kasıb yoxdur deyib, gedir, amma varlı olub, ondan özünü qoruyur. Buna deyilər, əsir səbir buna deyilər. Məsələn, nə üçün kənd deyirəm? Kənddə yaşayan insan cəmiyyətə çıxmadığından o qədər yəni, haramla rastlaşmır. İstər ticarətdə olsun, istər müamələdə olsun, istər kimdənsə qarşılaşmaqda olsun. Amma ki, şəhərdə yaşayan, bu şəhər böyüdükcə, böyük şəhərlər olduqca insanın rastlaşdığı çətinliklər daha çoxalır. Onun üçün də orada yaşayan insanların səbirliyi, günahları və səbir etməsi ilə və yaxud da ondan səbrinin qalışı verəcək mükafatla səhrada yaşayan və yaxud da ki, kənddə yaşayan bizim deyilir, kənddə yaşayan insanın günahlar qarşı səbir etməsi eyni sayılmır. Onun üçün səbir eyni mərtəbədən deyil. Və bu mərtəbələr içərisində ən üstünü Allaha ibadətdə səbir etməlisən və günahdan çəkinməkdə səbir etmək bu insanın ən yüksək vəzifələrdəndir. Çünki ibadətlərdə olan, belə deyilər, ibadətlərdə, vaciblərdə olan vaciblərdə, yəni vaciblərdə olan səbir, tərklərdə olan tərk edilməli, lazım olan ibadətdə edən səbirlərdən daha üstündür. Bir var sahə şəriət deyir ki, et, bir var deyir tərk et. Aydındır, bir deyir ki, et, bir var tərk et. Et deyən əməllərdə səbrin, tərk et deyən əməllərdə etin səbirdən daha üstündür və s. Və həmçinin İbn Qeyb rahimehullah bunu bir misal çəkəndir ki, Səmiətü İbn Teymiyyə yəqul, İbn Qeyb deyir ki, rahimehullah, İbn Teymiyyənin belə dediyini eşitdim. Yusuf aleyhissalamın o qadının onu çağırıb ona səbir etməsi, onun qardaşları onu tutaraq quyuya atıb və onu ucuz bir qiymətə satmasından daha üstündür. Adın nədir? Çünki qadına səbir etməsi ilə bu kimi fitnəyə, bu kimi günaha səbir etməsi insanın Allah qatında, yəni mükafat dərəcə baxımından adi bir insanın öz nəfsi ilə yanaşa və insanın özü ilə olan səbri, bir var ora əlavə bir daxil var içəri. Sənə qarşı əlavə bir müdaxilə var. O da qadınla sənin arada olan səbirdir. Amma ki sənin quyuya atılıb, sənin ucuz qiyməti atman bir mənada sən öz ilə yanaşırı, öz nəfsi ilə yaşadığın bir səbirdir. Bunun üçün də birinci dərəcə Yusuf Aleyhisselamın İmrətül Əzizi onu çağırıb, ona səbir etməsi, onun qardaşları quyuya atıb, onun ucuz qiyməti satılmasından daha üstünüydü. Səbrin hökmə gəldikdə Allah subhanahu wa ta'ala bizlərə bir çox ayələrdə səbirli olmağımızı buyur. Bu da Allah talanın bir et deməsi bizə vacibi bildirir. Əksa, onu, yəni, əmən ki, ayə arxasında ona müstəhəblik, ona icazə gəlmədiyi təqdirdə müstəhəbi bildirir, əksa da onun vacibliyi bildirir. Allah tala nədir bizə? Ey iman gətirənlər, Allaha iman gətirin, səbr edin, dözümlü olun, səhədlər boyu növbədə keşik çəkin, Allahdan qorxun ki, bəlkə nicət tapasınız. Birinci Allah tala bizə iman gətirənlərə xitabən, heç bir atalar, ya yuhəl kəfirun məyəxsə, ya yuhəllədinə əmənudan başqa Allah tala qeyri-müsəlmanlar heç vaxt səbri tövsiyə etmir. Çünki bu, müsəlmanlara xas olan bir xüsusiyyətdir.
Və onların da bu səbri. Çünki onlar nə üçün Allah Teala bu kimi əməl onlara bildirmir? Çünki onların, hətta onlara bu kimi əməldən onlara bir mükafat, bir əcir yazılmasın deyə. Bu da Allah Teala bizə mükafat olaraq bildirir ki, iman. Və yaxud ki, Allah Teala bildirmək istəyir ki, sən istər səbirdə olsun, istər itaatdə olsun, əcri qazanmaq üçün sənin iman gətirməyin vacibdir. Əksədə bu da Allah Teala, ya yuhəlləzinə əmənu deməz idi. Çünki burada Allah Teala səbri bizə tövsiyə etdi və bununla bizə bununla yanaşı ayədə bizə iman gətirənlər xitab edir. Ya yuhənnəs demədi. Ey insanlar, çünki insanlar deyək ki, bura həm müsəlmanlar, həm qeyri-müsəlmanlar daxil. Amma ya yuhəlləzinə əmənu iman gətirənlər deyək ki, bura kim yalnız iman gətirən daxildir. Deyir ki, isbiru səbr edin. Və sabiru dözümlü olun. Və rabitu sərhədlərdə keşikdə durun. Öz sərhədlərinizi düşməndən qoruyun. Vəttəqullaha ləalləkum tuflihun. Allahdan qorxun ki, bəlkə qurtulasınız. Bəlkə nicət tapasınız. Nicət yollarında Allah təala bizə iman gətirmək, səbr etmək, dözümlü olmaq, vətən keşiyində sərhədlərdə durmaq və Allahdan qorxmaq və bu da sonda olaraq da mükafat olaraq da bizə Allah təala qurtuluşu bildirdi. Başqa ayədə Allah təala deyir ki, وَاسْتَعِينُ بِالصَّبْرِ وَالصَّلَةِ Səbr etmək və namaz qılmaqla Allahdan yardım diləyik. Səbr etmək və namaz qılmaqla Allahdan yardım diləyik. Başqa ayədə dedi ki, فَاصْبِرْ كَمَا صَبَرَ أُولُو الْعَزْمِ مِنَ الرُّسُلِ وَلَا تَسْتَعْجِلْ لَهُمْ Elçilərdən möhkəm iradə sahiblərinin səbr etdikləri kimi sən də səbr et. Onlar ulul azm min ar-rusul, yəni böyük peyğəmbərlər deyilir. Ulul azm onların səbr etdik möhkəm iradə ilə səbr etdikləri kimi sən də səbirli ol deyərəkdən Allah Teala bu və bir başqa ayədə bizə səbrin nə qədər vacib olduğunu bildirir. Bu və buna bənzər ayələr bizə bədən fədəllə ənə sabr məyəkul müstəhibə və ləvkənə vacimə kul və yəni bizə bəzi səbirlərin müstəhəb olduğunu və bəzi səbirlərin vacib olduğunu bildirir. Deyir ki, İbn-i Qeym rəhiməhullah, əs-sabru ələl vacibu vacibun. Vacibə səbr etmək vacibdir. Və ənil vacibə haramun. Vacibdən isə özünü qorumağı, çəkindirməyin, uzaq durmağın haramdır. Və səbr ələl haram vacibun. Haramdan səbr etməyin vacibdir. Və ələ haramu sabrun ələ müstəhibu müstəhibun. Və səbr ələ müstəhibu müstəhibun. Müstəhibə səbr etmək müstəhib əməllər. Edim mi, etməyim mi? Yəni, günah yoxdur da. Ona səbr etmək müstəhəbdir. Aydındır. Və ondan uzaq durmağın, müstəhibdən uzaq durmağın məkruhdir. وَالصَّبُرُ عَلَى الْمَكْرُوهُ مُسْتَحِبُ Həmçin, məkruha, xoşa gəlməyən bir əmələ səbr etməyin, müstəhəbdir, səbr edə bilərsən. Və həmçin də mübah olan əmələ səbr etməyin də mübahdır. Və s. وَالصَّبُرُ وَاجِبٌ فِي الْوَاجِبَاتِ وَاجِبٌ عَلَى الْمُحَرَّمَاتِ وَاجِبٌ عَلَى الْجَزَاءِ وَتَسَلُّ Yəni, vacib səbrə gəldikdə, nədir? Allahın vacib burada əməllər səbr etmək, bu vacibdir. Və həmçin günahlardan çəkindirmək, bu da günahlardan uzaq durmağa səbr etmək, bu da vacibdir. Və həmçində bəla özü verdikdə, özü yırtmamanın, özü cırmamanın, həddindən artıq, yəni layiq, əlaqəsi olmayan sözlərin, layiq olmayan sözlərin istifadə etməsi, bunlar da hamısı vacibdir, deməməyin vacibdir. Və həmçində səhər namazdan səbr etməyin vacibdir. Zinadan və ona yol açacaq vasitələrdən özünü qorumağın vacibdir. Müsibət üzü verdikdə özünü ondan qorumağın vacibdir. Və həmçində müstəhibdir nədir? Mübah əməllərdə və məkruh əməllərdən özünü qorumağın müstəhibdir. Gecə namazına durmaqda özünü səbirlə aparmağın müstəhibdir. Yəni səbirlə ola bilərsən bu əməldir. Aydındır. Və həmçində ayaq üstə su içməkdən özünü qorumağın Yəni, özünü səbirlə aparmağın ki, ayaq su içməyəcəm, bu müstəhəbdir. Vacib deyil. Və s. Bu kimi belə səbirlər dərəcələndirir. Səbrin
növünə gəldikdə isə səbr iki növdən ibarətdir. Bədəni, bədəndə olan nəfs, bədən cəhətindən və nəfsi cəhətindən olan səbr. Və bu hər ikisi də öz iki qismə bölünür. Beləliklə, dörd qismən ibarət olur. Bədənə daxil olan, yəni bu hər iki qismində ixtiyaridir və məcburidir. Yəni, ixtiyar olaraqdan, yəni başqa yol, çıxış yolu yoxdur. İxtiyar, yəni belə deyək, öz içindən gələnini səbr etməkdir. İkincisi də məcburidir. Yəni, çıxış yolu yoxdur. Mütləq səbr etməlisən. Bədən ixtiyarı, bədən cəhətindən ixtiyarı olan gəldikdə isə özünü çətin əməllərə, çətin işlərə səbr aparmaq. Çünki o işi görməlisən, bu sənin ixtiyarı gələn səbr. Mütləqdir buna səbr etməlisən. Bu sənin ixtiyarı gəlir. Çünki onun özün qalxışı bu son həmin ki əmələ. Bədəni məcburi səbrə gəldikdə isə, bədənin məcbur, bədən cəhətindən məcburi səbrə gəldikdə o da nədir? Kimsə sənə vurduqda, o vurduqdan sonra orada yaranan ağrıya səbr etmək. Bunda ixtiyar varmı? Yoxdur ixtiyar. Çünki sağ kimsə vurdu, onun arxasında mütləq orada ağrı olmalıdır. Buna deyirlər ittira, yəni ittirar, yəni məcburi səbr etməsən bura. Başqa o ağrı ona səndən, yəni mən istəmirəm o ağrı olmasın deyə bir söhbət yoxdur. Aydındır? Bu səbrin belə qismləridir, aydındır? Kimsə sağ vursa, haşa, yəni vurmaq icazəli deyil. Kimsə nə vursa, o sənin oradakı yaranan ağrı icbaridir. Ki sən o ağrını hiss edəsən, başqa yol yoxdur orada. Aydındır? Buna deyirlər məcburi səbr. Nəfsə ixtiyarı gəldiksə, yəni nəfsə gəldiksə, deyək ki, səbr iki növdür, bədəndə olan və nəfsdə olan. Nəfsdə olan ixtiyarı səbrə gəldiksə, məsələn olaraqdan insanın nəfsindən gəlir, ixtiyarındandır ki, musiqi dinləmək istəməsi. Bu ixtiyarıdır. Musiqi dinləmək istəməsi. Buna səbr edə bilərmi? Bilər. Bu məcburu deyil buna. İşindən qaynaqlanmır ki, mən onu məcburən dinləməliyəm. Amma ki, sən özün qulaq asmanın, bu nəfsin səni törətdiyi ixtiyarı bir əməldir. Nəfsin isə ikinci məcburi olan növünə gəldikdə isə insanın sevdiyi bir kimsəni itirdikdə nəfsinin duyduğu məcburi çətinlik və buna səbr etmək. Musiqi ixtiyarıdır. Amma ki, kimisə itirməyi, itirdikdən sonra ona səbr etməyin, onun fəqdinə, onun yoxluğuna səbr etməyin məcburidir. Bunun çıxış yolu yoxdur. Bu kimi belə səbr fərqləndirilir, növləndirilir və bizimlə insanlar arasında, heyvanlar arasında müəyyən fərq var bunlarda. Deyilir ki, Əl-bəhəmü tüşərik insanı fin növ'in ittirari. Yəni, məcburi olan səbirlərdə insanla heyvan eynidir. Lakin, ixtiyarı səbirə gəldikdə isə onlarda elə bir xüsusiyyət yoxdur. Yəni, ixtiyar bir dənə şey heyvanlarda yoxdur. Bunun üçün insan onlardan bu kimi əməllərdə fərqləndirilir. Səbrin vaxtına gəldikdə insan hansı zaman səbir etməlidir? Məsəl üçün deyək ki, ziyana düşdün, bağırdın, çığırdın və yaxud da kimsə itirdin. Bağırdın, çığırdın, ah, nalə, vur, dağıt. Üstündən 3 gün keçdi, 4 gün, mən səbr edəcəm daha, bəs ilə, olmaz da belə. Belə mi olmalı yoxsa? Gəl bunu baxa, hədisdə bizə bunu nə deyirlər? Ənəs bin Məlik radiyallahu anhu qalə. Ənəs bin Məlik deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm qəbrinin üzərində oturan bir qadın, ağlayan qadının yanından keçir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm ona deyir ki, Allahdan qorx, səbirli ol. Səbirli ol, ey qadın, ağlama. Qadın ona deyir ki, mənlə işin olmasın, bir məna, sən mənim düşdüyüm müsibətə düşməmsən. Bir məna, o Peyğəmbəri tanımır. Və yaxud da ya Peyğəmbəri tanıyıb, o zaman tanıyır və ya o zaman tanımayıb, və yaxud da ki, onun müsibəti o qədər başını qatıb ki, Peyğəmbərini tanımır və s. bu kimi özürlə gətirə bilər ona. Və qadın onu tanımır. Və o qadına deyir ki, sənin o səninlə söhbət edin o Peyğəmbər sallallahu aleyhi və səlləm idi. Və o Peyğəmbər sallallahu aleyhi və səlləmin qapısına gəlir
Ve o zaman Peygamberimiz der ki, yani bir anı kadın üzül getirmesi ki, ben sabretmesiyim. Ve Peygamberimiz ona der ki, de ki kadın ki, ya Resulullah, ben seni tanımamıştım. Ve Peygamber ona cevap olarak dedi ki, اِنَّمَا الصَّبُرَ عِنْدَ الصَّدَمَةِ الْعُولَ Səbir. Hansı ki ondan Allah Teala sahibinə əcir, qiyamət gündə ona nicat, qurtuluş verir. O da عِنْدَ الصَّدَمَةِ الْعُولَ Yəni, müsibət baş verdiği ilk anda etdiyin səbirdir. Bu əcirə hər bir kimsə çata bilir ya çata bilmir. Çata bilmir. Çünki əcir böyükdürsə, bu əcirə çatmaq üçün də, əvvəl dedim ki, yani bir əcrin, insan o əcrə nail olması üçün o əməldən əvvəl insanın ibadətləri, itaatləri mükəmməl olmalıdır. Sən heç vaxt xəyal etmə ki, Allah subhanahu wa ta'ala təsəvvür etmə ki, sən o əcrə nail olacaqsın. Hansı ki Allah ta'ala bir gecə var ki, bir ayın bir gecəsi o min aydan daha xeylidir. İbadət, itaat yox. Yalnız o gecəni axtarmağa çalış, və yaxud ki, onu 27-ci gecə axtarmağa çalış, onu tapa bilərsən, bu geri mümkündür. Başqa günlərdə ibadət, itaat olmayan bir kimsənin o zamanın müvəffəq olması geri mümkündür. Çünki insan ibadətlərlə böyüdüsə, ibadətlərlə alışdısa və bu ibadətə ibadəti gətirir. Və Allah Teala sənə onu nəsib edir. Hər gün şahid olmuşuq ki, adamlar var yanımızda, daima birinci saftaydı. Gəlir də qılırlar. Müəyyən vaxt olur, üzr səbəbinin dolayı gecikmə olurdu, amma səf də olmuşuydu. Elə olur ki, iqama zamanı insan ayağa qalxdıqda yol açılır, həmən ki, birinci səfə gələn insan birinci səfə girmə müvəffəq olur. Yəni, sən nəyə üzərindəsənsə, o şey, sən, o şey həmən ki, o əməl sənə rahatlaşdıracaq, asanlaşdıracaq. Amma yox ki, insanlara taptalaya gəlir birinci səfə girmə, o yox. Bu məsələdən, məsələnin tam əksidir. Səbrin həqiqətinə gəldikdə isə əs-səbr alə taatillah həqiqi səbr nədir? Allah ibadətdə səbr etmək. Allah Teala Quranda deyir ki, Məryəm surəsinin 65-ci ayəsində fa'budhu vastabir li'ibadatih. Bizə bir səbr var. Isbir sabara feldir. Isbir ona əmridir. Isbir. Bir də var istabir. İs tabir. Saddan sonra da əlavə olunur. İstabir. Ümumiyyətlə, ərəb dilində sözün kökünə artırılan hər bir hərf sözün mənası daha genişlədir. Ayrıca sözün mənasını geniş. Məsələn, belə ki, kəsara zücəc. Ayna sındı. Kəsara və yaxud da ki, yəni bir mənada onun sınması daha şiddətləndi, daha çətin oldu. Məsələn, deyək ki, burada bir deməklə, ısla bir demək, bir mənada səbrini zorla, daha səbirli ol mənasına gəlir. Burada Allah Teala fa'budhu vastabir ibadəti. Allah ibadət et və Allah ibadətdə daha səbirli ol, daha güclü ol. Isla bir, əkməl və əbləğ minə ləfz ısbir. Yəni, ısla bir sözü, ısbir sözündən, yəni səbirli ol sözündən daha üstündür. Yəni, bir mənada səbirli ol, qardaş, və yaxud da deyirsən ki, qardaş, daha səbirli ol, səbrini çoxalt, möhkəm səbirli ol mənasına gəlir. Bunun üçün Allah təala ki, Allaha ibadət et və ona ibadətdə səbrin güclü, möhkəm olsun. Bu da Allaha ibadətdə olan, yəni səbrin ən üstün səviyyəsini Allah təala özünə olan ibadətdə buyurdu. Və həmçində başqa ayədə deyir ki, Allah təala Taha surəsində وَأْمُرْ أَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهِ Yenə istabir gəldi burada. Ailəqə əhlinə namaz qılmağı, ailə zülə namaz qılmağı əmr et. Və وَاسْتَبِرْ عَلَيْهَ Və bu zaman bunun üzərində möhkəm səbirli ol. Səbirli ol. Demədi ısbir. Isbir desə, yəni bir mənada səbri yüngül olsun. Amma deyək ki, o da istabir, möhkəm ol səbirində. Sarsılma. İbadətdə olan səbrin də, Allah subhanahu wa ta'ala olan ibadət səbri də, bu da üç növrə ayrılır. Birincisi olandır ki, ibadətdən əvvəl və ibadətin əsnasında və ibadət qutardıqdan sonra səbirli olmasa. Yəni, ibadət gəlməzdən əvvəl
səbil olmağın, yəni niyyətini ixlas etmək. Əsnasında etdiyin ibadətdə Allahın zikrinin qafil qalmamalısan. Məsələn, namazda durduğun zaman belə də namazda durduğun zaman onun hansı namaz olduğunu təyin edirsən. Və namaza başladıqda onun keyfiyyətini qoruyursan, xuşunu əldə etməyə çalışır. Və əsnasında, ondan qutaldıqda isə namaz qıldıqdan sonra özünü riyadan qoruyursan. Mən nə qədər namaz qıldım, heç həbrə qılan yox idi mənə ki. Və s. bu kimi öz şeylərdən özünü qoruyursan. Bu kimi mənaqiblər, yəni xoşa gəlməz hallardan özünü qoruyursan. Daim ibadət etdikdə, sədaqə verdikdə niyyətin əsnasında nə üçün ixlaslı və qutaldıqda, verib qutaldıqdan sonra ucub gəlməməlidir, özünü bəyənmək gəlməlidir, o kimi seyrə olmamalıdır. Və ya insanın günahlardan səbri isə, bu da həmçinin insan yəni, günah gördüsə, günahla qarşılaşdıqda özünü ondan qorumalıdır və səbri etməlidir. Çünki sənin həmən günah üzərə tətəbbü etməyin, yəni arxasınca günah arxasını getməyindəki özünü qorumağın, nəfsini qorumağın, nəfsinə hakim olmağın, o günah işlədikdən sonra başına gələcək müsibətləri dayanmamağı sənə gətirib çarta bilər. Yəni, məsələn, günah görürsən, işlənilir, ona baxmaqla baxmamaq arasında bir ixtiyardasan da sən. Çünki gedirik nəfs ixtiyar sahibidir. Baxmayıb özünü qorursan, əlbəttə ki, və ya ki, o bax özünə belə hiss olur da, baxmasan sanki sən neyisə itirirsən. Belə bir halda yaşayır. Baxmasan neyisə itirirsən. Amma özünü səbirlə aparsan, Allah təala sənə verəcək mükafat daha üstündür. Çünki insan günaha girdikdə, günah əsnasında Allaha olan ibadət, itaət bir mənada yaddan çıxır. Allahı tanımaq insanı yaddan çıxır. Olur, imanı var. Lakin iman zəifdir. O qədər, o hala gəlib çatır ki, insan günah əsnasında o qəlbindəki iman o günahı dəf edə bilmir insandan. Təxəyyül edin, fikirləşin ki, günahla rastlaşmışsan. Günah etdikdən sonra, o günahın həzzindən sonra günah işlədikdən sonra, qutaldıqdan sonra günahı tərk edirsən. Çünki artıq doymursan da, istəmirsən günah etməyə. Sonra oca imanın geri qayıtır. Və dər ki, sənə mən bu günahı etməməliyik, nə oldu? Amma günah əsasında insanın imanı o qədər zəifdir ki, o hala düşür ki, səndəki o imanı, o günahı dəf edə bilmir. Aydındır. Bu bir şeytanın sənə atdığı bir toxumuyur. Əgər bundan rastlaşırsa hər kimsə, bilsin ki, şeytanın onun üzərində qoyduğu bir əsarəti var. Və yaxud da iblisin onun üzərində bir əsarəti var. Yəni, onu o günahda sınayır. Yəni, hər insanın nəfsinin boşluqları fərqlidir. Sənin nəfsinin boşluqları ilə mənim nəfsinin boşluqları eyni deyil. Sənin nəfsinin boşluqları, onun nəfsinin boşluqları eyni deyil. Aydındır. Hər kimsənin nəfsinin boş bıraqdığı yerlər var. Və şeytan da, iblis də gəlib, o yerlərdə insanı daima qurcalayır. Əgər ona qapı açdınsa, o girir içəri, daxil olur, orada bir dənə toxum salır ora. Vaxt-vaxtdan həmən günahla rastlaşdıqda onu gəlir sulamağa və suladıqca böyür. Hətta o günah etdirsən, desən, mən yenə də bu günaha düşdüm. Yenə bir günaha düşdüm. Və beləliklə, ya ayılmalsan, ya da ki, günah üzərən təqibəri getməlisən, ta qiyamət günə kimi. Çünki bir hədisə Peyğəmbər nə deyir? Deyir ki, hər bir kimsənin ta qiyamət günə kimi etmiş olduğu günah vardır. O günah üzərə davam edir. Və əs-sabr alər masaib, ikinci günahlarda olan səbir, üçüncüsü də müsibətləri səbir. Bu səbirdə, bu da səbir, əs-sabr-ı cəmil buna deyilir. Fəsabrun cəmil, Allah təala Yusuf Aleyhisselamın dediyi səbir. Gözəl səbir hansıdır? Orada qışqırıb, bağırma, özündən çıxmayan səbir, sabrun cəmil. Yusuf Aleyhisselam başına nələ gəldi? Atasından ayrılması, qardaşların əlinə girməsi, quya atılması, əlavə olaraqdan onun ucuz bir qiymətə satılması. Hətta onu alanlar onu istəmirdilər almaya. Yəni, dəyərsiz bir qiymətə alırlar onu.
Yani mesela olur ya, mesela insan mazara gelir, bir şey alır. Yani değersiz bir kıymete alır, değil mi? İstemir o almağı. Ama yani ucuz da bir kıymete alır. Hem şimdi ki Allah Teala Yusuf Aleyhisselam'ı bucu satıldı. Onun alava geldi öz şehrine Mısır'a. Orada yani büyüdü. Sonra yani işara düştü. Gitti zindana. Yani zindan bile tehayyül edemiyor ki peygamber de olsa, elzi de olsa orada rahat yaşadı. Zindanın özü girmesi, insanın zindana girmesi özü eziyet olaraktan kifayet. Lakin Allah Teala onu fasabrun cemil diyor ona. Yani güzel sabirle adlandırdı onu. Ve hem içinde onun atası Yakup Aleyhisselam'ın sabirli olması. Bu da ne diyor buna? Sabrun cemil. Güzel sabir. O da hansıdır? O sebebe düştükte musibetinden başkasına danışmamalı. Öz ihtiyacı yani bir yani şikayet manasında yok. Şikayet manasında başkalarına hemen ki musibetten danışmamalı. Bu da çoxu defa mesela çünkü bu insanın en çok sabır lazım olan insana ölüm gibi bir musibet geldiği zaman. Çünkü Peygamber sallallahu aleyhi ve sellem onu boş yere hadimül lezzet yani arzular dağıtan paramparça eden bir şey adlandırmadı. Çok da insan mesela için yani insanın öz yakını itirmesi kimi musibete düşer olan ikinci bir sabredecek bir şey yoktu. Hiç vakit görmezsin ki borcu içinde adamdı, musibetti de bilmem ne, borcu gelmesi musibet. Veyahut da ki malını itirmesi. Herhangi bir malını itirmesi olmuyor ama ki ölümle karşılaşan insanın başına gelecek musibet en büyük musibet. Boş yere Peygamberimiz onu, bize daima onu iki gözünün arasında edin demedi. Boş yere demedi. Çünkü onun karşılığı çetindi. Ona altına girsen altına öylece boğulacaksın. Ona göre daima hatırlayın. Biz ise ölümle karşılaşanda sen niye yaşın abi sen? Yani, sen yaşın değil de ölüm taşıma. Ona göre sabır, ölüm ne yaşa bakmır ne de başa bakmır. Allah'ın verdiği ömür var. Onun için de ölüm zamanı gelen musibet daima insanların yaka cırmak, üz cırmak, bu kimi şille vurma. Mesela bu kimi şeylerle insan rastlaşır. Bunun için insan ne etmeli, öğrenmeli, bilmeli ki hatta o şeylerle rastlaştıkta sabredebilsin. Bununla kifayetine Allah Subhanahu ve Teala bizleri öz ibadetinde, öz itaatinde ve günahlardan arınmakta sabirli olan kimselerden etsin. Ve sallallahu ala nebiyyine Muhammed ve ala alihi ve sahbihi ve sellem.